Салам! Бүгін Бакида УЕФА Европа Лигасының финал ойны кешіріләжек. Баки Олимпия стадионында баштачақ қаршылашмада Лондонның Арсенал вә Челси клублары мүбәріз апарачақ. Баки вақты илі 23:00-да башлаячақ ойыны Джанлука Роккинің башчылық еттей Италиялы хакимлер бригадасы идар едәжек. Bugün Bakıda Avropa Ligasının finalı keçiriləcək. Final qarşılaşması Bakı Olimpiya stadionunda baş tutacaq. Həll edici görüşdə azarkeşlər möhtəşəm London derbisinə şahidlik edəcəklər. İngiltərənin iki nəhəng komandası Chelsea və Arsenal paytaxtımızda münasibətlərinə aydınlıq gətirəcəklər. Chelsea rəqibindən fərqli olaraq Çempionlar Ligasına vəsiqə qazandığından Arsenal üçün Avropa Ligasının qalibi olmaq iki qat əhəmiyyət kəsb edir. Çünki Unai Emery'nin yetirmələri yalnız bu yolla gələn mövsüm Çempionlar Ligasında iştirak hüququ qazanacaq. Bununla Emery həm də tarixə düşə bilər. Sevilla ilə 3 dəfə Avropa Ligasının qalibi olan İspanyalı mütəxəssis bugün Bakıdan eyni nailiyyətlə ayrılsa turnirin 4 qat qalibi olacaq və yeni rekorda imza atacaq. Hər iki komanda oyuna itkilərlə çıxacaq. Chelsea-də Ruben Loftus-Cheek, Callum Hudson-Odoi, Antonio Rudiger və Ethan Ampadu Bakıda meydana çıxa bilməyəcək. Müdafiəçi Gary Cahill və yarım müdafiəçi N'Golo Kante-nin durumu isə qeyri-müəyyəndir. Arsenala gəlincə Aaron Ramsey, Denis Suarez, Hector Bellerin, Rob Holding və Henrikh Mkhitaryanın komandaya kömək etməyəcəyi dəqiqdir. Hücumçu Danny Welbeck-in iştirakı isə sual altındadır. Bu arada Azərbaycan Prezidenti İlham Əliyev mayın 29-da UEFA-nın Prezidenti Aleksandr Çeferinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasının 101-ci il dönümü ilə bağlı mayın 28-də Cumhuriyyət banisi Məmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndindəki abidəsi önündə keçirilən tədbir zamanı saxlanılan şəxslərin hamısı sərbəst buraxılıb. Bu barədə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu və Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağ Aslanlı məlumat verib. Milli Şuranın Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasının 101-ci il dönümü ilə bağlı mayın 28-də Cumhuriyyət banisi Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndindəki abidəsi önündə keçirdiyi tədbir zamanı saxlanılan 8 nəfərin hamısı sərbəst buraxılıb. Bu barədə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu bildirib. Onun sözlərinə görə saxlanılan şəxslərin hamısı Abşeron rayon polis idarəsinə aparılıb və bir neçə saat saxlandıqdan sonra sərbəst buraxılıblar. Stat, amma sərbəst buraxılıb deyiləndə elə başa düşmək lazım deyil ki, məsələ bununla bitib. Bu saxlanmaları polis idarəsində protokollaşdırıblar. Bugün sabah məhkəmələrə çağırışlar da ola bilər, deyə Tofiq Yaqublu əlavə edib. Tofiq Yaqublu bildirib ki, polis idarəsində ondan izahat yazması tələb olunsa da bundan imtina edib. O əlavə edib ki, amma inzibati xətalar müstəvisində hansısa hüquq pozmalar, polisin qanuni əmrinə tabi olmamaq, polisə müqavimət kimi əsası olmayan təqsirləndirmələrə də əl atıla bilər. Müsavat Partiyası Mərkəzi Aparatının rəhbəri Gülağ Aslanlı da bildirib ki, mayın 28-də Novxanda keçirilən tədbir zamanı saxlanılan Müsavat Partiyası Cəllabad rayon təşkilatının 4 üzvü sərbəst buraxılıb. Gülağ Aslanlı bildirib ki, onlara hər hansı inzibati cəza tətbiq olunmayıb. Fuad Abbasovun həbsinə dair heç bir məlumatımız yoxdur. Bu sözləri Rusiya Federasiyasının İnsan Hüquqları üzrə müvəkkili Tatyana Moskalyavka deyib. O əlavə edib ki, məsələni yaxından öyrənib Fuad Abbasovla görüşməyə çalışacaq. Azərbaycanlı jurnalist Fuad Abbasovun saxlanılması məsələsini yaxından öyrənəcək və onu baş çəkməyə çalışacaq. Bunu müsahibəsində Rusiya Federasiyasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Tatyana Moskalyavka deyib. Ombudsman bildirib ki, Fuad Abbasovun saxlanılmasına dair heç kim ona müraciət etməyib və jurnalistin bununla bağlı sualına qədər Moskvada Azərbaycanlı jurnalistin saxlanılması ilə bağlı heç bir məlumatı olmayıb. Tatyana Moskalyavka bildirib ki, bu cür hallara çox həssas yanaşır və onları nəzarətdə saxlayırlar. Öz növbəsində Fuad Abbasovun vəkili Teyyub Şərifov açıqlamasında deyib ki, onun deportasiyası daha yuxarı instansiya məhkəməsinə şikayət edildiyinə görə qeyri-müəyyən müddətə təxirə salınıb. Bir neçə gün bundan öncə anasının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasında və Səhiyyə Nazirliyi önündə etiraz aksiyası keçirən Rəfi Məmmədov narkotik maddə ittihamı ilə həbs edilib. Anasının ölümünə görə 3 saylı şəhər klinik xəstəxanasında etiraz edən vətəndaş həbs edilib. Sabunçu rayon məhkəməsinin qərarı ilə 1979-cu il təvəllüdlü Məmmədov Rəfi Vagifoğlu inzibati xətalar məcəlləsinin 206-cı qanunsuz olaraq narkotik vasitələrin, psixotrop maddələrin istehlakı,
satış məqsədi olmadan şəxsi istehlak miqdarında hazırlanması, əldə edilməsi, saxlanması, daşınması və ya göndərilməsi maddəsi ilə 20 gün müddətinə həbs olunub. Qeyd edək ki, Rəfi Məmmədov anası Məmmədova Əminə Hüseyn qızının ölümünə görə 3 saatlı şəhər klinik xəstəxanasının həkimlərini günahlandırırdı. O bildirirdi ki, anası həkim səhlənkarlığına görə dünyasını dəyişib. Qarabağı azad etsəniz, işğalçı olacaqsınız. Bu qalmaqallı sözləri Rumuniya Ticarət Sənaye Palatasının üzvü Afasani Tudor Milli Məclisdə Qarabağ münaqişəsi ilə bağlı çıxış edərkən səsləndirib. Rumuniya Ticarət Sənaye Palatasının üzvü Afanasi Tudor Qarabağ münaqişəsi ilə bağlı qalmaqalı fikirlər səsləndirib. O, Milli Məclisdə keçirilən Azərbaycan Avropa Məkanında adlı konferansda Qarabağ problemini qarışıq məsələ adlandırıb. Tudor deyib ki, Azərbaycan Qarabağı azad edərsə, işğalçı dövlət olacaq. Stat. Siz deyirsiniz ki, Qarabağ sizindir, amma o ərazilər hazırda Ermənistanın nəzarətindədir. Əgər siz Qarabağı işğaldan azad etsəniz, onda işğalçı kimi tanınacaqsınız, işğalçı kimi qəbul ediləcəksiniz. Statın sonu. Ermənistanın sabiq prezidenti Serj Sarksyanın işğal olmuş Dağlıq Qarabağ bölgəsinə səfərləri intensivləşib. Ermənistan kütləvi informasiya vasitələri bu səfərlərin gizlinləri haqqında yazır. Ermənistanın keçmiş prezidenti rəsmi İrəvanla separatçı Qarabağ rejimini barışdırmağa çalışır. Serj Sarkisyan Ermənistan rəhbərliyi ilə qondarma rejim arasında münasibətlərin gərginləşməsinin qarşısını almağa cəhd edir. Ermənistan kütləvi informasiya vasitələri yazır ki, Sarkisyan uzun müddətdir ki, Dağlıq Qarabağ regionundadır. O, burada bəzi rəhbər şəxsləri İrəvana qarşı düşünülməmiş addım atmaqdan çəkindirməyə cəhd edir. Bildirilir ki, Sarkisyan bugün Ermənistan və Qarabağ arasında bufer rolunu oynayır. Qeyd edək ki, rəsmi İrəvanla heç kimin tanımadığı rejim arasında münasibətlər xeyli pisləşib. Bu, Qarabağ nümayəndələrinin məhkəmədə keçmiş prezident Robert Koçeryana zamin dayanmaları, hətta onun azadlığa çıxması üçün tələb edilən girovu ödəmələrindən sonra baş verib. Bugün Gürcüstanın paytaxtı Tiflisdə bir qrup ictimai fəal və jurnalistlər Əfqan Muxtarlıya dəstək aksiyası keçiriblər. Əfqan Muxtarlıya azadlıq! Əfqan Muxtarlıya azadlıq! Bir Əfqan Muxtarlıq! Bir Əfqan Muxtarlıq! Bugün Gürcüstanın paytaxtı Tiflisdə Azərbaycandan olan bir qrup ictimai siyasi fəal və jurnalistlər Əfqan Muxtarlının həbsinə etiraz olaraq aksiya keçirib. Aksiya iştirakçıları jurnalist Əfqan Muxtarlının oğurlanaraq Azərbaycana gətirilməsində iştirak etdiyi üçün Gürcüstan hökumətini qınayıb. Qeyd edək ki, Əfqan Muxtarlı 2 il öncə Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilib və məhkəmə qərarı ilə 6 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan hakimiyyətindən biz tələb edirik ki, Əfqan Muxtarlını və nəinki Əfqan Muxtarlını hal-hazırda bütün Azərbaycan mediasında çalışan sosial media üzərindən öz mücadiləsini aparan kanalların əməkdaşlarını sərbəst buraxsınlar, onlarla onların həbs olunmasını qətib istəyirəm. Gürcüstanın sabiq prezidenti Mixail Saakaşviliyə Ukraynanın vətəndaşlığı geri qaytarılıb. Saakaşvili 2017-ci ildən sonra ilk dəfə olaraq çərşənbə günü Ukraynanın paytaxtı Kiyevə uçacaq. Ukraynanın yeni prezidenti Vladimir Zelenski Mixail Saakaşviliyə Ukraynanın vətəndaşlığını geri qaytarıb. Saakaşvilinin vətəndaşlığı Zelenskinin sələfi Petro Poroshenko tərəfindən 2017-ci ildə əlindən alınmışdı.
Mikhail Saakashvili Zelenskinin prezidentliyə namizədliyini açıq şəkildə dəstəkləyib və Zelenski vəzifəyə gəldiyi vaxt Ukraynaya qayıda biləcəyindən ümidvar olduğunu bildirmişdi. Президент Зеленский тешекюр едирам. Яшасын Украина. Кешмиш Гюрстан президенти ферманын дәрджиннен кыса мүдет сонра өз Facebook хесабында бу сөзләр язмышты. Бак беле бүгінлік бізден бу кедер һәр гүн өлке гүндәмендә вә дүнияда баш верән хадиселәрдән хәбәрдар олмақ істейірсінісі каналымыза абуны олын вә каналда кедән верішлер хәбәрләр барәдә дәха шоқ инсанын хәбәр тутмасы үчін пайлашын. Әләлік!